Azerbaycan Radyosu'nun Kızıl Fondu. Biri varmış, biri yokmuş. Kamboca nağılı, Qarğa ve Maral. Qarğa ile Maral dost idi. Bir dəfə Maral meşədə canavara rast gəldi. Canavar dedi: "Gəl dost olaq." Maral dedi: "Olaq." Onlar bir yerdə gəzməyə başladılar. Bundan xəbər tutan Qarğa heyrətləndi. Marala öyüd nəsihət verdi. "Canavarla yoldaşlıq eləmə. O yalandan özünü belə mehriban göstərir. İstəyir ki, ona inanasan, sonra sənə hücum edib yesin." Maral Qarğanın sözünü qulağının ardına vurdu. Yenə də canavarla yoldaşlıq elədi. Bir dəfə canavar meşədə tələ gördü. Fikirləşdi ki, maralı bura gətirərəm, təliyə düşər, sonra yeyərəm. Canavar maralı tapıb dedi: "Meşədə bir yer görmüşəm. Orada elə dadlı yeməklər var ki, istəyirsən gedək sənə göstərim." Maral sevindi. Yola düşdülər. Canavar onu tələnin yanına gətirdi. Maral bilmədən təliyə düşdü. Çıxmaq üçün özünü ora-bura vurdu, əzildi, ağrıdan bağırdı. Canavarı köməyə çağırdı. Canavar özünü elə göstərdi ki, güya tələyə düşməkdən qorxur. Marala yaxın gəlmədi. Çıxıb getdi. Olsun ki, sonra gəlib yer. Axşam Maral gəlmədi. Qarğa təşvişə düşdü. Səhər açılan kimi onu axtarmağa getdi. Gəlib gördü ki, Maral təliyə düşüb çırpınır. Ha istəyir ki, çıxsın, çıxa bilmir. Qarğa dedi: "Dostum, necə olub ki, bu təliyə düşmüsən?" "Canavara inandım. İndi cəzamı çəkirəm. O məni bura gətirdi. Təliyə düşdüm. Özü çıxıb getdi. Mənə kömək elə, Qarğa." Qarğa ağacdan Maralın yanına endi. Ona tapşırdı: "Sən buradan bir yolla qutara bilərsən. Böyrü üstə çevril. Ayaqlarını uzat. Özün də tərpənmə. Heç nəfəs də alma. Belə etsən, ovçu gəlib görər ki, sən əldən düşüb yıxılıb qalmısan, tələni açar. Onda mən ka deyib sənə işarə eləyərəm. Qaçıb aradan çıxarsan." Maral Qarğa deyən kimi elədi. Ovçu gəlib gördü ki, qurduğu təliyə Maral düşüb. Yerdən qalxmağa gücü taqəti qalmayıb. Ovçu tələni açanda Qarğa səsləndi. Maral qalxıb meşəyə sarı qaçmağa başladı. Ovçu tez xəncərini çəkib Maralın dalınca cumdu. Nişan alıb xəncəri ona atdı. Bu zaman canavar kolun dibində gizlənib Maralı yemək iştahı ilə gözləyirdi. Canavar koldan çıxıb Maralın dalınca qaçmaq istəyəndə ovçunun atdığı xəncər onun belinə sancıldı. Qarğa isə dostu Maralı sakit, təhlükəsiz bir yerə apardı. Keçi və çaqqal.
keçi vardı. Bir dəfə keçi komadan təzəcə çıxmışdı ki, yem axtaran at çaqqalla üz-üzə gəldi. Keçi özünü itirdi. Heç bilmədi nə etsin. Sonra tez komaya tərəf qaçdı. Amma çaqqal cəhd tərpəndi. Keçinin dal qıçından yapışdı. Nə? Çaqqal soruşdu. Sən orada kimdən danışırsan? Atamdır, məni çağırır. Sən onunla nə danışırsan? Atam deyir ki, bu dərini günün qabağında az qurusun. O nə dəridir elə? Çaqqal dərsidir. Biz onu dünən öldürmüşük. Çaqqal qorxuya düşdü. Bura bax keçi, sən çaqqal da öldürə bilirsən. Əlbəttə, sehirbaz mənə bir bıçaq verib. Çaqqal bərk qorxdu. Keçi canı, sən hələ bıçağı çıxarmamısan ki? Yox, bax, indi çıxardıram. Çaqqal keçinin ayağını buraxdı, meşəyə qaçdı. Keçi çaqqalın axmaqlığına o ki var güldü. Radiomuzun Qızıl Fondundan səsləndirdiyimiz nağıl 1973-cü ildə alınıb.